Kitab evi Mazda keçirilən növbəti təqdimat mərasimi həmin Terezçinin Solaxay kitabı ilə bağlı idi. Tədbirə qatılanlar arasında siyasi xadimlər, tanınmış yazarlar, aparıcılar, jurnalistlər və şov-biznes nümayəndələri də var idi. Tədbiri giriş sözü ilə açan İlhamiyyə Rızayeva müxbirimizin suallarını cavablandırdı. Yəni, bildiyiniz kimi Həmit Erişinin yeni kitabının təqdimatıdır. Solaxayrda kitabın təqdimatıdır. Bunun artıq 6-cı kitabıdır. Və sujet etibarı ilə, mövzu etibarı ilə tamamilə əvvəlki kitablardan fərqlənən bir kitabdır. Mən kitabın redaktəsi işini, yəni Həmit mənə həvalə eləmişdi. Və bugün bizim, yəni bir müddət davam edən zəhmətimizin elə bil ki, nəticəsidir. Mən inanıram ki, bu kitab öz oxucularını tapacaq. Solaxay kitabının müəllifi Həmit Erezçi sözü gedən kitabı Otavə üçün imzaladı və fikirlərini bizimlə bölüşdü. Məncə Azərbaycan ədəbiyyatına solaxay bir şillə dəyməli idi. Yaxud zərbə sözün yaxşı mənasını dincimiyim bu sözdən. Sözdə zaman dəyişir. Birisi də indi Simurgul idi. Zərdüşt təqviminə görə bizi Novruz bayramımız, birisi də Zərdüşt təqviminə görə də o təqvim deyir ki, 32 ildən bir nə isə təkrarlanır. Yəni 82-ci ildə olan sonuncu dəfə Simurgul 82-də olub. 32 ildən sonra dirçəlir. Çox maraqlı hadisələr olub. Hətta 18-ci ildə Simurgul olub. Yəni Azərbaycan tarixində böyük iz qoymuş. Sol dövr gəlir də biz siyasi deyil, ədəbi baxdıq məsələlərə. Və istəmirik ki, siyasətçilər həmişə bu məsələlərə yanlış yozum verirlər. Yazıçılar daha fəlsəfi yanaşırlar, daha elmi yanaşırlar. Biz bütün bu sola olan meyli solaxaylığa bir meyil kimi belə təqdim etdiyi sözsüz ki, bu sənətin müdaxiləsidir, sənətin təyinatıdır. Məncə bu təyinat siyasi qüvvələrin təyinatından daha maraqlı, daha dərin, daha oxunaqlı olar. Gənc yazar Aysel Əlizadə də təqdimata qatılanlar arasında idi və o da kitabla bağlı öz təəssüratlarını bizimlə bölüşdü. Tədbirlə bağlı təəssürat deyəndə ki, biz həmişə sevinirik kitab təqdimatlarında, kitab günlərində. Kitabla, yazıla bağlı nə varsa biz orada xoşbəxtik. Və əgər müəllif də bizim oxuduğumuz, sevdiyimiz, həmişə yadımızda olan müəllifdirsə, iki qat olur bu sevinc. Mən həmişə bunu demişəm ki, Azərbaycan mədəniyyətində bir mərhələ oldu. Necə ki, Gogol'dan deyirlər, onun şinelindən Rus ədəbiyyatı doğdu. Azərbaycan çağdaş ədəbiyyatı da həmi perişçidən bir qol aldı, deyə bilərik. Millət vəkili İqbal Ağazadə və tədbirlə bağlı fikirlərini OTV-yə açıqladı. Çox sevindirici haldır ki, yaxın dövrlərdə biz tez-tez imza törənlərinə, yeni kitabların nəşrinə, yazarların əsərlərinin təqdimatına rast gəlirik və çalışıram maksimal dərəcədə bunlarda iştirak edeyim. Son dövrlərdə elə Həmit Erişçinin iki kitabının təqdimatında, Aysel Əlizadənin kitabının təqdimatında iştirak etmişəm və hesab edirəm ki, yeni nəslin kitaba marağı, oxumağa marağı qayıdır. Kitab mağazalarının rolu artır. Hər kəs sevdiyi yazıçını, sevdiyi şairi, ədibi oxuyur, onun əsərlərini mütaliə eləyir. Mən çalışıram ki, zövqdən biraz kənara çıxım, təkcə zövq məsələsi ilə baxmayayım bu məsələyə, həm də öyrənmək baxımından baxım. Ona görə çalışıram ki, Azərbaycanda xüsusilə yeni yazarların əksəriyyətinin əsərlərini oxuyum. Həm ədəbiyyatla tanış olum, ədəbiyyatın hansı səviyyədə olduğunu öyrənim. Həm yeni yazarların düşüncə və baxışlarını araşdırım, həm də özüm onlardan çox şey öyrənim. Həmidin bu Solaxay əsərində də öyrənməli şeylər var, hesab edirəm. Həm Solaxaylığın mistik tərəfləri ilə, həm də real həyatda olan bəzi tarixi şəxsiyyətlərlə bağlı müqayisələrdən. Türkiyə Niftəliyeva, İlkin Sultanlı, Rasim Həmidi, OTV.